İrəvanda tamaşa var. İlahi komediya Dantenin məşhur əsəridir. Yuxuda axirətə səyahətdən bəhs edir. Ermənistandakı tamaşanın bununla əlaqəsi yoxdur. Bu ölkədəki ilahi komediyanın mövzusu keşişin xəyallara səyahətidir. İlahi və komediya kilsənin İrəvanda komediyası, bəlkə də Tanrının ermənilər üçün qurduğu ədalət tragikomediyası. İrəvan bu həftə də qarışdı. Etirazın ilk günü Baqratın ətrafında toplaşanlar az deyildi. Hətta ötən dəfəki mitinqdən daha çox etirazçı görmək olardı. Amma Baqratçıların bu dəfəki itaətsizlik üsulu gülüş doğururdu. Polisə zibil qutular ilə müqavimət. Mayın 28-də Ermənistan müstəqillik gününü qeyd edirdi. 1918-ci ildə erməni və türk ordusunun döyüşdüyü Sardarapatda bu dəfə savaşan ermənilər özləri idi. Abidəni ziyarətə Paşinyan gəlməli idi. Gecədən əraziyə toplaşan etirazçılara baş naziri görmək qismət olmadı. Katalkoz 2. Qareginə də polis onu Sardarapata çətinliklə buraxdı. Baqratın da Paşinyanla üz-üzə gəlmək arzusu reallaşmadı. Gah hökumət binasının qarşısını kəstirdi, gah Xarici İşlər Nazirliyinin polisdən zərbə alan Baqrata gümrüyə yürüş etmək də yaramadı. Sonda qərara gəldi ki, Paşinyanla həbsxanada görürsün. Bilmirəm, bu görüş baş tutsa, dəmir barmaqlıqlar arxasında hansı olacaq, Baqrat yoxsa Paşinyan? Həlik hər ikisi küçələrdədir. Baqrat qovalayır, Paşinyan qaçır. Sardarapatı ziyarətdən sonra Paşinyan jurnalistlərə açıqlama verirdi. Baqrata deyirdi ki, görüşə gəlmək istəyirsə, qapıda növbəsini gözləsin. Azərbaycanla sülh sazişindən danışarkən isə daha ciddi görünürdü. Hər gün sülh müqaviləsi imzalamaq üçün gözəl fürsətdir. Lakin sülh sazişinin mətni üzrə razılaşmalar əldə edilməlidir. Və ümid edirəm ki, əldə olunacaq. Daha doğrusu, bu razılaşmalar 2022-ci il oktyabrın 6-sında Praqada əldə olunub. Daha sonra Soçi və Brüsseldə təsdiqlənib, yəni əsas prinsiplər razılaşdırılıb. Yalnız onları müqavilənin mətninə daxil etmək qalır. Biz görəndə ki, bu iş bitib və imzalanma vaxtı çatıb, zaman və məkan ayrıca müzakirə olunacaq. Paşinyan hakimiyyətdə qalsa, noyabrda sülh sazişi imzalana bilər. Hətta gözlənilən gedişlər edib yaxşı mənada bizi təəccübləndirə bilər. Bəs çərxi fələk tərsinə dövran etsə necə? Paşinyan devrilsə, Azərbaycanla sərhəd razılaşması və danışıqlar necə olacaq? Ekspertlərə görə, Baqrat Paşinyan qarşıdurmasında keşişin şansı azdır. Hər nə qədər Rusiya və hətta Fransanın seçimi Baqrat olsa da. İrəvanda bir mələk birdən-birə Baqratın aksiyasında peyda olmuşdu. Göydəkilərdən xeyir dua almayan keşişə yerdəkilər də kömək ola bilmir. Etiraf edək ki, Paşinyanın davranışları çox vaxt gülüş doğurub, amma Baqratın tərxəkliyindən sonra Paşinyan toya getməli sayılır. Havaya buraxılan rəngli tüstülər, zurnası olan balabanı çatmayan etirazlar. Döyülənlər, əzilənlər. İrəvandı bura. Tarixi torpağımız. İrəvana kök salan ermənilərin etirazları Paşinyanın Qazaxın kəndlərini Azərbaycana qaytarması ilə başladı. Bu həftə isə yenidən alıflandı. Qonşularımızın qəlbi inancları varmış. May ayı erməni milliyyətçiliyində, milli şuurunda, erməni faşizmində xüsusi ay hesabı edilirmiş. Çünki tarixi uğurlarını, əsas işğallarını mayda qazandıqlarına inanırlar. Elə Şuşaya da mayda sahiblənmişdilər. Vaxtı ilə güya ki, 1918-ci ildə 3 dəfə onlar məhz may ayında Osmanlı ordusu üzərində qələbə çalıblar. Sərdərabad, Qarakilsə, Başaparan döyüşlərində və bunun üzərinə sonra da Şuşanın işğalı əlavə edilmişdi may ayında. Ona görə may ayına belə bu xəstə ideologiyada xüsusi yer verilirdi. Ona görə də bütün o revanşist qüvvələr bu qədər fəallaşıblar. Nümayişin təşkilatçısı olan kilsə və Qarabağdan çıxan separatçılar anlayırlar ki, bu onların sonuncu döyüşüdür. İndi başnazir Nikol Paşinyan məğlub edilməsə, qarşıdakı aylarda heç seçkilərdə də onunla bacara bilməyəcəklər. Amma indi vəziyyət ciddidir. Nümayişlərin böhrana çevrilmə təhlükəsi var. Kilsənin də istəyi budur. Vətəndaş müharibəsi yaratmaq, qan tökmək. Bəlkə də bir neçə min əllərdə oradan çıxan Qarabağ ermənilərin silahları var.
İndi fərz edin ki, haradasa polislə toqquşma gətirib ona çıxartsın ki, kimsə atəş açsın, cavab atəşi, qan, haray və bu gətirib vəziyyəti xeyli gərginləşdirə bilər. Yəni, mövcud etirazlar böhrana çevrilə bilər. Etirazların sənginməməsinin səbəblərindən biri də elə xaricdən dəstəkdir. Fransada Ermənistanda aksiyaların genişlənməsində maraqlı olduğunu sərgilədi. Baqratı dəstəkləyən Fransa Erməni Təşkilatları Koordinasiya Şurasının həmsədri Papasyanın İravanda Fransa səfiri ilə görüşü bir mənalı qarşılanmadı. Makron erməni müxalifəti ilə sövdələşib və Paşinyandan vaz keçib. Belə görünür ki, Fransa Ermənistanı və yaxud Paşinyanı deyil, Ermənistanın təcavüzkar gündəliyini dəstəkləməyə fikrindədir hələ və ona biz bunu həm də Murad Papazyanın səfəri və onun fəaliyyəti Baqratla görüşməsindən sonra Paşinyana yaxın olan media resurslarında Fransa ilə bağlı tənqidi mövqelərində də gördük. Nümayişə qatılan ermənilər nə istəyirlər? Bunu heç özləri də bilmirlər. Onlar sadəcə keşişə inanırlar və ümid edirlər ki, Paşinyanı devirməklə Ermənistanın vaxtı ilə işğal etdiyi torpaqlarda əllərində saxlayacaqlar. Azərbaycanla Türkiyə ilə də barışıq olmayacaq. Amma anlamırlar ki, dava nə sərhəd, nə də ki, Qarabağla bağlıdır. Hakimiyyət dəyişildi, bunlar gedib, bilmirəm, Qarabağı qaytaracaqlar ya da sərhəddə o dörd kəndi yenidən nəzarətinə götürəcək. Bu qeyri-mümkündür, hamı onu anlayır. Mübarizə, necə deyirlər, dava yorğan davasıdır. Bunların əsas məqsədi Paşinyanı hakimiyyətdən devirmək, uzaqlaşdırmaq. Yəni, Qarabağ, sərhəd, bunlar hamısı bəhanədir. İravanın mərkəzində çıxışları ilə kifayətlənməyən nümayişçilər Gümrü istiqamətində yürüş etdikləri vaxt Nikol Paşinyan erməni uşaqlarla beynəlxalq uşaq gününü qeyd edib və onlara dondurma paylayırdı. Deyəsən, etirazlar Paşinyanın əhvalını heç korlamayıb. Başnazir bu mübarizədə öz komandasına güvənir. Ehtiyat etdiyi kadrları komandasından təmizləməsinin nəticəsidir ki, müxalifət Nikol Paşinyanın komandasına sıza və orada boşluq tapa bilməyib. Paşinyan keşiş Baqrat Qalstanyanı məğlub edib hakimiyyətdə qalmağı bacararsa, növbəti addımları nə ola bilər? Sülh müqaviləsi və əslində o sülh müqaviləsinin paraflanması, sonra isə ya onu Bakıda, COP29-da imzalanması ya da ondan öncə imzalayaraq Nikol Paşinyan özü Ermənistanın nümayəndə heyətinin başçısı kimi Bakıya gələ bilər. Ona görə ki, Ermənistan iqlim o tədbirlərin, hərəkatın büro üzvüdür. Azərbaycanın razılığı ilə Şərq Avropa Şərq ölkələrinin təmsilçisidir və onların bu büroda, həm bu COP29-da iştirakı zəruridir. Keşiş Baqrat Qalstanyan yoxsa Nikol Paşinyan? Kimin qələbə qazanacağını əminliklə demək tezdir. Keşiş nümayişçilərin sayını çoxalda bilməsə də etirazlarda aqressiya artıb. Paşinyan isə bütün bu yollardan keçən adam kimi Baqratı susuz aparıb susuz gətirəcəyə bənziyir.